Sevilən meyxanaçı Rəşad Dağlının qonşusu İskəndər Mehdiyevi qətlə yetirməsindən sonra bir sıra yeni məqamlar ortaya çıxıb. Qafqaz İnfa xəbər verir ki, İskəndərin Rəşadı söhbət etmək üçün axtardığı vaxtlarda ona yazdığı mesajları yayılıb. İskəndər türmədə olarkən bir nəfərin Rəşada üzdən ilaq ifadəsini işlətdiyini deyib. Elə Rəşadla da buna görə görüşüb, söhbəti çözmək istəyib. Rəşad söhbəti ciddiyə almayaraq telefonu söndürüb. Bir müddət sonra isə telefon açanda İskəndərin bu mesajları ilə qarşılaşıb. Mesajları bir qədər sonra keçəcəyik. Onlar görüşdükdən sonra Rəşad yolda İskəndərdən ad soruşsa da İskəndər heç nə deməyib. O Rəşada həmin adamla özünün görüşəcəyini bildirib. Həmin adama 6000 manat pul lazımdır. Problemi var. 3000 tapılıb, 3000 də versən söhbət bağlanar deyib. Rəşad isə 3000-i versəm üzdən iraq olmuram, verməsəm üzdən iraq oluram deyə soruşub. Bu zaman İskəndər Rəşaddan pul ala bilməyəcəyini başa düşərək ona ağır söyüşlər söyüb. Rəşad İskəndərin əlində oynatdığı bıçağı ondan alaraq maşın içərisində İskəndərə zərbələr endirib. Rəşad Dağlı verdiyi ifadəsində qeyd edib ki, İskəndər bu söhbəti məhz pula görə ortaya atıb. İskəndərin Rəşad Dağlıya yazdığı son mesajlarını təqdim edirik.